Her vaktiniz hayır. Hoş gördük sizi. Bugün sizinle yaşıl pomidor düzlüyorum. Pomidoru alanda seçin, biraz ağımtılı olsun. Bizə cəfəri, nanə, kərəviz, duz, sarımsa, acı və şirin istiot lazımdır. Göyərtilərimizi yuyuruq, doğruyuruq və sarımsaq xaric hamısını əlimizlə qəşəcə qarışdırırıq. Duz da əlavə edilmək yadınızda çıxmasın. Normada olan duzun yarısını göyərtiyə qarışdırırsınız və daha sonra üzərinə sarımsağı əlavə edin. Qaşıqla qarışdırın, qoyun qırağa. Pomidorları necə kəsmək lazımdır? O sizdən asılıdır. Tənbəllik eləyirsinizsə onu alma dilimi kimi kəsin. Yox, həvəsiniz varsa 4 yerə çərtin üstündən və ya yarı çərtin və arasına hazırladığınız göyərtini doldurun. Doldurandan sonra bankalara yığırıq. Kip-kip belə arasında yer qalmasın, basa-basa. O öz suyunu buraxacaq. Əgər bankaya yığmışsınızsa, üzərinə nə qədər çatmırsa, haradasa 1-2 barmaq yer olacaq. Ora sirkə əlavə edin. Ya üzüm, ya alma sirkəsi. Və salam, qoyun qalsın. 2 həftədən sonra sizin hazırladığınız bu, necə deyim, yaşıl pomidor hazır olacaq, dəyəcək yəni ki. Yox, əgər qazana qoymuşsa və ora çox su lazımdırsa, onda videoda yazmışam resepti. O reseptdə əsasən 400 ml suya deməli, sirkə əlavə edirsiniz, 150 ml və onu qəşəcə qoyursunuz, əlavə edirsiniz həmin o pomidorlarınızın üstünə. Və üstünə ağır bir şey qoyun ki, pomidorlar tamamilə suyun içində olsun, üstü kiflənməsin. Yenə də deyirəm, 2 həftədən sonra hazırdır. Nuşcanlıqla yiyə bilərsiniz. Videonu tanış bilişlərinizlə paylaşın. Baxdığınız üçün sizə təşəkkür edirəm. Sizə can sağlığı, uzun ömür arzulayıram. Süfrəniz dolu, cibiniz dolu. Evinizdə gülüşlə dolu olsun. Sağ olun, sağlıqla qalın.